Türkiyədə 30 yaşından sonra subay qalan şəxslər dövlətə vergi ödəməli olacaq. Bu barədə qanun layihəsi Türkiyə Böyük Millət Məclisinə göndərilib. Səbəb gəncləri evlənməyə təşviq etməkdir. Gənclərin evlənməmək istəyi təkcə Türkiyədə deyil, elə Azərbaycanda da eynidir. Mütəxəssislər deyir ki, bunun üçün mütləq addımlar atılmalıdır. Kariyera qurmalıyam sonra. Hər kəsin öz seçimi var və hər kəs özü seçir. Haçan evlənməlidir, haçan oxumalıdır. Əslində, mən heç fikrim yoxdur ailə qurmaqda. İnsanın seçimidir. Kariyera fikirləşirəm. Daha çox iş təcrübəsi, iş kariyerasından bir yerdə alınmır. Yəni. Son illər evlənənlərin sayına təsir edən daha bir amil ailə qayğılarıdır. Gənclərin əksəriyyəti yükün, məsuliyyətin ağır olduğunu deyirlər. Evlənmə fikrim var, əlbəttə ki. Ev almaq var, iş qurmaq. Falan filan. Ona görə maddiyyat imkan vermir deyə bizim gənclər fikir versə, əvvəl 24-25 yaşında evlənirlərsə, indi bu çəkir 29-30-32, yəni bu yaşlarda evlənirlər. Ailə qurmaq üçün birinci iş olmalıdır, təbii ki, insanın gəlir mənbəyi, qazanc yeri olmalıdır ki, öz ailəsinə özü rahat şəkildə hər bir ehtiyacını təmin edə bilsin. Ev almaq üçün mənim elə bir işim yoxdur ki, nə də elə bir işim inanmıram ki, olsun ki, Azərbaycanda mən ev ala bilim. Dövlət Statistika Komitəsinin məlumatına görə bu ilin iyun ayında 4802 nikah qeydə alınıb. İyul ayında isə bu rəqəm kəskin azalaraq 4587-yə düşüb. Çox təəssüf ki, bu müddət ərzində boşanmaların sayında kəskin artım var. Əgər iyun ayında bu rəqəm 1635 idisə, iyul ayında isə 1940-a çatıb. Sosioloqların sözlərinə görə bu hal təkcə Azərbaycanda yaşanmır. Gənclər arasında bir subaylıq sindromu deyilən bir sindrom var. Hansı ki, gənclər ailə qurmaq istəmirlər, öz ünsiyyət ehtiyaclarını sosial şəbəkələr üzərindən reallaşdırmağa çalışırlar. Evlilikdən yan keçirlər və virtual bir ünsiyyətə, virtual birliyə üstünlük verirlər sanki. Və eləcə də başqa ölkələrdə də bənzər proseslər gedir. Hətta Çində bilirsiniz ki, bir müddət əvvəl demografik vəziyyətlə bağlı uşaqlara limit qoyulmuşdu. Ancaq bu limit müddətdən sonra aradan götürülməsinə baxmayaraq, gənclər arasında evlənməyə meyil, uşaq dünyaya gətirməklə bağlı maraq azaldı. Bu marağı artırmaq üçün bəzi ölkələrdə tədbirlər görülür, addımlar atılır. Dayanıqlı, rahat, komfort bir ailə üçün əvvəlcə təhsil almaq, kariyerə qurmaq, mənzil şəraitini yaxşılaşdırmaq lazımdır. Çox yaxşı olar ki, dövlət tərəfindən gənc ailələrə, gənclər üçün ələvə dəstək tədbirləri həyata keçirilsin, həm də bizim demoqrafik artımda ləngimə də bunu təşviq eləyir. Əgər mənzil məşət şəraiti yaxşı olarsa, onların məşğulluq məsələləri təmin olunarsa, hesab edirəm ki, gənclər arasında evlənmə motivasiya olar. Həm bununla bağlı, həm uşaq pulları ilə bağlı məsələ gündəmə gələ bilər ki, uşaq pulları verilsə, eyni zamanda əlavə sosial dəstək alətləri işə salınsa, güman edirəm ki, gənclərin ailə qurmağa və nəsil artırmaqda maraqları arta bilər. Hətta bəzi ölkələrdə yeni ailə quran gənclərə əlavə imtiyazlar verilir, güzəşli kreditlər ayrılır və həmin ailələr kreditlərin ödənişinə 4 ildən sonra başlayırlar. Nərmin Mayıs qızı, Feyruz Rasimoğlu, Xəyyəm Kərimli, Ayrıb Xəbər.